Dəstə kəndə girdi. Azərbaycan ordusu buranı məhf edəcək. Azərbaycan Laçın yolunu zorla açmaqla təhdid etdikdən sonra ərazidən qaçaraq rüsvay olan sələbçilər Erməni dəstəsi yenə diqqət mərkəzinə gəlib. Turkustan az məlumat verir ki, bu haqqda Erməni mediası da materiallar dərrc edildi. Belə ki, Erməni fərariləri dünən Karnidzordan Qorunxu kəndinə qaçıblar, yerli sakinlərin fikrincə. Sələbçilərin kənddə olması Azərbaycanı qəzəbləndirə və hansısa addımlar atmasına səbəb ola bilər. Sakinlər iddia edərək deyiblər ki, onlar tezliklə kəndi tərk etməlidirlər. Əks halda Azərbaycan ordusu tədbirlər görəcək. Əlavə edək ki, 44 günlük müharibənin iştirakçıları sələbçilər Paşinyan hökumətini Laçın yolunu açmaq üçün vaxt qoymuşdu. Erməni fərarilər zaman tamam olduqda ərazidən qaçmışdılar. Ermənistan baş naziri Nikol Paşinyanla separatçıların lideri Araik Arutyunyan arasında münasibətlər gərginləşib. Belə ki, Arutyunyanın son müsahibələrində etdiyi çıxışlar Paşinyanın xoşuna gəlməyib. Bu səbəbdən tərəflər arasında dava yaşanıb. Qeyd edilir ki, Arutyunyan oturaq aksiyadan sonra istifaya getməsi ilə bağlı Nikol Paşinyanla aralarındakı gizli razılaşmanı pozub. İndi isə İrəvanda separatçıların liderinin zor tətbiq edilməklə hakimiyytdən uzaqlaşdırılması variantı nəzərdən keçirilir. Bunun qondarma parlament və ya çevrilik vasitəsilə həyata keçirilməsi planlaşdırılır. Araikin yerinə separatçıların keçmiş müdafiə naziri Samuel Babayanın gətiriləcəyi ehtimal olunur.